Xan kəndindəki qondarma qurumun Dırnaqarası Baş Prokurorluğunun adında məlumat yayılıb. Bildirilir ki, Arayik Artunyan qaldırılmış cinayət işi əsasında istintaqa dəvət olunacaq və dindiriləcək. Artıq onun dindirilməyə dəvət edildiyi bildirilir. Araşdırılan maddə Konstitusiya quruluşunun devrilməsini hər hansı normanın ləğvini özündə ehtiva edir. Arayik Artunyanın konkret nədə günahlandırıldığı yaxud onun ifadəsindən kimlərə qarşı istifadə olunacağı açıqlanmır. Bildiririk ki, Azərbaycan ərazisində yalnız bir baş prokurorluq var və Interpol xətti ilə axtarışa verilmiş Arayik Artunyan da Azərbaycana qarşı cinayətlərinə görə tezliklə cavab verəcək.